Deməli, Yusubov Misirin il dönümünə yığılırlar. Qəbristanlıqda dəfn yeridir. Şəhid ailələri, qazilər, veteranlar və şəhidinə dəyər verən insanlar buradadırlar. Bu həmin tədbirdir. Ben yol yerirəm deyə biraz kamera hərəkət edir. وبحق سورة الفاتحة مع الصلوات اللهم صل على محمد وعلى محمد. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين. إياك نعبد وإياك نستعين. اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين. بسم الله الرحمن الرحيم. قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد. اللهم صل على محمد وعلى محمد. Allah bütün şehitlerimize rahmet eylesin. Hoş geldiniz İrem. Bizim rayonlarımızdan, kentlerimizden konaklarımız var, şehit aileler var. Ve Namurlucalı kendi kasabası, kendi adından bugün şehit Misirin hanımı, Merziye Hanım adından her birinize bu günde Merziye Hanım'ın yanında olduğunuz için her birinize bütün şehit Azerbaycan Respublikası'nın şehit aileler, gaziler, veteranlar adından sizlere teşekkür ederiz ki bizim ant yerimizde, şehit mezarıdır, güven yerimizde, şehit mezarımızda halkımızın fəxri de bizim şehitlerimizdir, şehit aileler. Ona göre de biz hemşe böyle bir Cənab Prezidentimizin bir gösterişi var ki her bir Azerbaycan vatandaşı şehit evinden, şehit mezarından haber olmalı, şehit ailelerin yanında olmalı. Biz de Prezidentimizden güç alarak böyle bir start verdik ki özümüz bu cür şehit hanımı, Merziye Hanımı tək olmayaq, şehit o vaxt şehit olur ki onun il dönümünde, Mövlüd gününde yanında, ətrafında şehit aileleri ve onlara göre bugün biz həmişə deyirik ki biz o şehit ailesi ona deyirik ki bugün burada şehidinin, şehit ailesinin yanındadır. Çok değerli burada bizim devlet memurlarımız var. Ben onlara büyük hürmetle yakınlaşıram. Onlar çok sağ olsun ki bizim Göygöl rayonu Respublikada birinci yerdedir. Şehit mezarlarının tədbirinin iştirakçısında ve şehit mezarlarının bu tür iştirak etmelerinde. Yani o kadar sevinirəm ki bu Mollacəli kəndində Göygöl rayonunun Merziye Hanım'ın sesine ses veriblər. Bizim sesimize ses veriblər. Biz bundan gurur duyuyoruz. Bizim ben yakınlaşacağım şehit hanımlarımız. Yakınlaşsınlar bura, belki ürəksiz Gelsinler, olanlar bir gelin özünüzü təqdim Gəlin edin. xanımlar, şəhid xanımlar. Şəhidlər torpağa yeni can verir. İllərdir yaralı idi Qarabağ. Şəhidlər, qazilər ona qan verir. Tarix unutmayır qəhrəmanları. Bu gün Qarabağda dastan yazıldı. Vətən torpağına göz dikənlərin alnına əbədi damğa basıldı. Vətən torpağına göz dikənlərin alnına əbədi damğa basıldı. Vətəni canından üstün bilərək şəhadət andını içdi şəhidlər. Torpağı düşməndən azad edərək ömürlük tarixə keçdi şəhidlər. Yenə candan can ayrıldı.
şəhidlərimizə rəhmət eləsin. Allah rəhmət eylesin. Hər il qətl günü qəbrim üstünə qərənfildən örtük çək ana. Deyinən topları sıxıb sinəmə, mən vətən qurbanı olmuşam ana.